bir marketoloq və yaxud bir rəhbər olaraq sizcə dataya və yaxud gələn rəqəmə baxmalıdır, yoxsa bəzən intuitiv və yaxud intuisiyasına və yaxud hisslərinə güvənməlidir? Mən Siz belə, də misal üçün mən güvənmisiniz. belə bir şey deyim. Bizim o vaxtımızda biraz data məsələsi sıxıntılı idi. Niyə görə? Çünki bazarda zincir marketlər daha az idi. Onlar belə deyim, fərqli çalışırdılar və onlardan nəsə data almaq, onlarla məlumat mübadiləsi aparmaq biraz çətin idi. Və data ilə bağlı nələrsə əldə etmək çətin idi. Ancaq bizim öz datamıza güvənirdik ki, məsələn, köhnə aylarda, köhnə illərdə nə satmışıq, nə etmişik. Bu ciddi şəkildə bir şirkətin köhnə data, əvvəlki datalar və ya digər datalar şirkətdə çalışan tədarük zənciri, maliyyə, bir çox qurumlar üçün əvəz olunmazdır. Yəni əvəz olunmaz deyərdim. Çünki buna görə bir çox qərarlar qəbul olunur.